Teşekkür ederim Elham Müəllim. Teşekkür. Bugün kaydım ata ihtiyacı yoktu. Çok sizi tanıyorlar. Ama çok yine de mütləq biz tamaşaçılarımıza xüsusi təqdimat verək ki, xalq artisti Əlixan Səmədov bugün bizimle beraberdi. Əlixan Məlim, hoş gelmişsiniz. Hoş gelmişsiniz. Salamlayırıq sizi. Xalqımız xeyir olsun. Salamlayırıq sizi. Həzin arabesk, hə? Rəşad musiqisiyle başladı. Türk musiqisinə müəllifi özüdür, təbii ki, ama təbii ki, o kanunun müşahidi ilə, o gözəl dəflərin müşahidi ilə, Türk dünyasının o sevilən nəğmələrindən birinə çevrilə bilən bir nəğmə idi. Ben ilk defa, indi neçə illərdə orada yaşayıram, ilk defa belə, indi benim valideynlerim rəhmətə gedib, anam rüyama girdi. Ruhları şad olsun. Böyle, sanki böyle gerçek kimi de. Gözümü açtım, baktım ki rüyadır da bu. Böyle sanki böyle yalvaram Allah, abi bir daha gelsin rüyama. Elə kompozisiyada elə adlanmış. Ben şey, sözünle böyle yazdım, dün gece rüyamda gördüm seni yine karşımda. Rüya değil sanki gerçek, böyle şiirini de yazdım, sözleri de var onun. Onun için koşarak ne bileyim de sözler damsın musiqiye uyur. Bu mahnı buradan kaynaklandı. He, dün gece rüyamda onun için şey oldu. Dün gece karşımda yine gördüm seni. Koşarak sarılıp sana öpüp durdum ellerini. Bir bilsen nasılım sensiz seninle. Bir de böyle bir ki töküldü de o şehirde. Tabii ki Erkan Məlim, her bir parçanın, her bir musiqinin, her bir şehriyatın bir kaynağı olur. Bir mənbəyi olur. Güda sizde de olurdu, buradan yarandı. Orada ana sözünü işletmedim. Herkesin bir seveni var, herkesin bir şeyi var. Ne olur da adam başka yerde yaşıyor, yeni rüyasında görür. Bu mahnını ele bütün insanlara esrettim ki şey olsun, herkes çok güzel de alınıb, Elhan Məlim. Ümumiyyətlə, söhbət eğer ifaçılıqdan gedirsə, bu medeniyetin bir parçasıdır. Elə Rəşadın yanında danışıram, ürəklənirəm çünki. Rəşad, həm də razılaşaq ki, hər bir instrumental ifaçı eğer ölkədən kənarda yaşayıb yaradırsa, Azərbaycan musiqisini orada təbliğ təşviq edirsə və qədim musiqi aletini orada nümayiş elətdirirsə, bu iki qat həm məsuliyyətli, həm də şərəfli. Çox doğru, özü də balaban kimi bir alet. Bilirsiniz, çox gözəl alətdir və Azərbaycan musiqisini, bizim muğamlarımızı çox içdən, çox dərindən, çox ürəyinin tellərinə toxunaraq və son illərdə türklər də bundan istifadə edir. Əvvəl mən bildiyim qədərilə çox balabandan istifadə olunmurdu. Bütün konservatuarlarda artıq tədrisə başlanır. 10-15 il var, mən deyərdim, 2000-ci illərdən bu yana. Artıq seriallarında da balabandan olan musiqilər, soundtracklər hüküm sürür. Bu aləti sizin sayənizdə biraz da sevdilər, tanıdılar. Belə deyək də, tanıyırlar əslində, amma bu qədər popüler solist olduğunu bilmirdilər. Bəli, solist kimi. 2000-ci ildə sən gəlməz olduğundan bütün dünyaya o ses yayılandan sonra ben adamları görmüşəm bir-birinə danışır, deyir, bir musiqi aləti verir, hansı burnunda belə, belə edir, bunu oxşayır o səsi. Böyle işitmişəm, dedim, bu da artık bunu tanıtmaq lazımdır. Tanıttık, bugünə gəldik, hələ də tanıtırıq. Məsələn, bura gəlmədən Moskvadaydım. İndi Moskvada peridaçılara çağırırlar. Orada balabanı istiyorlar, böyle adam hoşuna gelir. Ne bileyim, başka ülkeleri demiyorum. Rusya tarafı da bu işe girişipse demek ki bir şeyler var. Erkan Bey, neden kaynaklanır bu? Balabanın sesindeki hazinlikti, yoksa ama özel bir xüsusiyyətidir bu musiqi aletinin? Balaban ümumiyyətlə çok duygusal bir musiqi aletidir. Yani bir de musiqisi de ona öz duygusunu kattığı zaman iki kat ben insanı ağlatır da, böyle diyeyim de. Ben mesela bezleri diye de bir oyna hava çalırsam gelir, yine de orada bir yanıklık var. Yine de orada bir hissiyat var. Adam oynuyor ama bir düşündürür diyor adamı bu sesle. Bu nedir böyle? Diyorum, bu ne bileyim, Allah'ın vermiş olduğu kamıştı. Tahtası dediğimiz gövdesi, bize erik dedik orada, gayesi değiller. Yani böyle o kadar şeyler var ki hamsını Allah'ın vermiş olduğu meyve ağacı, ne bileyim, kalmış. Onun da bir de insanın üflemesi. Nefes verirsen de ona. O nefeste... Hayat verirsen. Ama Erkan Memnun, bak burada ben razılaşmayacağım sizinle. Çünkü o balabanı ifa eden ifaçının duyguları, ötürmek istedikleri, emotsiyaları. Nefes... Mesela Elixan Səmədov ifa edirse balabanı, demek ki orada ötürmek istediği mesajlar var. Yəqin ki o sizi vadar edir ki siz bu kadar onu güzel füsunkar seslendirebilirsiniz. Rəhmətli bir kere Qayahan, bir de eyni programdayıq. Sıra bana geldi, ben de ifa edim. Böyle baktı, elim ilk defa ben yakından gördüm. Dedi, söze gerek yoktu burada. Artık dedi, eli ifade etti ki artık orada sözleri de dirham okudu içinden.
İndi ben özellikle insan sesine de yakındı bu. Ondan neydi? Balabandı, yani, kemandı. Bazen yok, insan işte, sesine de benzedirler. Yok, bunu mesela neyi mesela ben de dini bir motivler gelir aklıma. Hı-hı. Neyi de. Ben ona tasavvuf müzikleri diyelim mesela. Balaban diyen de öyle bir insan yoktu ki o sesi işitip duygulanmasın ya da bir köv. Ben bunu Fransa'da yoklamıştım. Ben o vakti hiç balabanı o kadar çalmırdım. Müzikçiler gibi de klarnet, 2 dakika balaban, 3 dakika zurna böyle de. Hı hı. Öyle ki balabana sıra gelirdi. 1-2 dakika insanların o şeyini hissedirdim. O enerjisi gelirdi adama. Hı hı. Binlerce insan size bakır. O da festivalde neyse biz de iştirak ederik. Ondan sonra anladım ki bunda bir sihir var. Sihir var da bu insanlara tesir edilir. Yani o tesiri de gerek. Ben gözümü açıp çalabilirim mesela şey olarak da. Hı-hı. Göz açık. Ben öz dünyamıza kapanırsın. Yok. Üfüren kim göz bağlandı sanki başka yerde yani. İstirem açın bazen dillerde gözü aç çekir. Açıram bak diyor sahte çıktı. Derim ben değilim bak o. Erkan Bey'in bir megamı dediğim. Bak siz Rusya dediniz. Biz Türk dünyasından danıştık. Bu coğrafyanı danıştık. Siz Rusya'nı dediniz. Okyanın otayında da son Hollywood filmlerinde öyle bir 15-20 yıl nazara salsak bazı tarihi filmlerde balabandan istifadə olunur. Onun o sesinden, o şərqin əzəmətliyini, o şərq dünyasının müdrikliyini göstərmək üçün bu səslərdən bəstəkarlar nahaqdan o salmırlar filmə bu səsləri, bu icraları, bu tərzləri. Ona görə balabanın fikri çox. Bir də sizdə nə xoşuma gəlir. Bax, Türkiyədə siz elə repertuar düzənləyirsiniz ki, hazırlayırsınız ki, ortaq nəğmələrimiz olsun, Türk dünyasını sevdiyi mahnılar olsun. Məsələn, sən gəlməz olduğunu bilirsiniz, dünyanın bir neçə dilində oxunur. Geçsən bağdan əgər, Allı Güllü Leyla, Cangir Cangiro bəstəsi. Mənə elə gəlir ki, Laçın da bu siyahıyı əlavə eləsək, Laçın da Türk dünyasının çox sevilən mahnılardır. Bilirəm, çaldım, mən şey edim. Bəlkə illər. Də burada şey deyə, bərabər canlı çalar. Valla, mən bildim, canlı siz buradasınız, elə məşvərət elədik kollektivimizlə, Nailə xanım. Şey olaraq. Məncə uyğun gələr. Məncə uyğun gələr. Klassik kök. Klassik kök. Bizim Azərbaycan kökü də. Canlı ifada. Uyğundur sizə bura. Laçın mahnısını. Qəşəng olar. Balabanda mən sevirəm. Rəşad İlyasov və balabanda bizim xalq artistimiz Əlixan Səmədov ifa edəcəklər. Canlı da musiqini gəlin izləyin. Mən də oturaraq ifa edəsəm sizə. Buyurun, mən sizə mikrofonu. Yox, belə də. Rahat, özümüzük. Heç kim yoxdur burada. Tamaşaçılarımız ancaq biz. Evdə də belə məşq edirik. İçəridə də. Bəli.
Meclis. Bu kadar. Meclis. Çok güzel idi. Çok güzel idi Erkan Bey. Teşekkür ederiz. Ve sözsüz ben düşünürüm ki, ele bayağı da siz özünüz de yaxşı qeyd elədiniz ki, düşündürən sadece insanı musiqi vasitəsilə düşüncələrə qərq etmək, bu həm ifaçının məharətindən, həm də xüsusiyyətindən, yəni hər hansı bir aletin xüsusiyyətindən çox şey asılıdır. Burada əslində iki başlıqdır, heç nə də yoxdur. Mən belə bir balabandır, bir iki başlıqdır. Yox, iki başlıqdır. Kökü dəyişmək üçün, akordu dəyişmək üçün. Bəli, indi mən bu dünya akordu var dediyimiz, piyanonun akordundadır. Mən özüm öz sistemi yaratmışam. Bir qamış qoyanda o akorda girirəm. Nə gözəl, bəli. Adətən bunun hər tonallıqda alınmaya bilər, çünki qısıltıdır biraz imkanları. Ya, əsas ton otursun, məsələn, doysa do olsun, reysəri olsun, qalanın hamısını çalmaq olur. Çünki biz soldan bir şey istəyirlər, balabanda soldan olmaz. Baxır melodiyə də. Baxır melodiyə, bəli. Məsələn, sarı gəlin çox gözəl olur soldan, amma şan bölümü deyil, müşahiyyət bölümü. Bəli. Əgər oxuyan varsa soldan çox gözəl olur. Çox alınır, bəli. Amma mən... Baritonlar üçün soldan çox yaxşı. Amma mən soldan oxuyuramsa, o zaman doya geçə bilirim, reyə geçə bilirim. Bu, Nailə xan, bu alətin özəlliyi deyə biz musikçilər bu barədə danışırıq. Çünki 7 dənə səs var, 2 dənə də, 3 dənə də artıq səs var, 1,5-1,5 deyirik akord. Şagirdləriniz var, yəni bu xüsusi bu aləti olan marağı istəyir, öyrənmək istəyir. Mənim şagird olaraq nəvələrim var, yəni şagirdimin şagirdləri. Davamçılarınız onda deyək. Onda demək olar davamçılar. Onların həvəsi var yəqin ki. Bütün məktəblərdə, məsələn, məktəb deyirəm də, mənim dərs verdiyim tələbələrim dərs verirlər, musiqi müəllimi. Artıq dərs deyirlər. Yox, dərs verirlər. Onlar da balabanı orada tanıdırlar məktəbdə, məsələn, musiqi dərsidir. İstədi, qabaq mandolin tanırdılar, flüt tanırdı. İndi də, derim, özümüzünkiləri tanıdaq. Bağlamayı tanıdın. Dür, hocam, mən şeyi bilirəm də, balabanı, onu tanıdıram. Tanıd nə istəyirsən? Çox doğru deyirsiniz, özümüzünkiləri. Necə olur? Avropada, Fransada olsun, digər ölkələrdə olsun. Mən misal çəkdim Amerikada. Buna tələbat var, filmlərə salınır. İnsanlar qulaq asır, dinləyir. Öz ölkəmizdə bunun ifaçıları az olsun. Ona görə siz çox doğru tədris ən böyük məktəblərdə dərs verdim, devlət məktəblərində dərs verdim, sonra ən böyük kolejə çağırdılar. O səhvləri gördüm orada. Musiqi dərsi, nə bilim, flüt. Baqqılda da flüt satırlar, bilirlər ki, məktəblər olacaq. Flüt, yox, fleyta deyil, çay deyim də plasmasdan. Flüt deyirlər onlar. Onu dərs verirlər musiqidə, belə baxıram, bu uşağın nəyinə lazımdır. Çoban tütək, çoban qaval deyirlər də tütək. Onu öyrətsən, uşaq biləcək bu mənim musiqidir. Demirəm, öyrənməsinlər. Öncə özünkünü bilsinlər. Bu balabandı, bu tütəkdir, bu zurnadır, budur. Meyli çəkərsə, geçsin. Xan məlim, məncə bu işdə hər bir insanın o vətən təəssüfkeşi olmaq, əsil vətəndaşı. Amma dəyişdirdik. Düzdür, biz musiqçilər bütün dünyavi insanlar oluruq bu öz yerində. Amma öz torpağına, soyuna, kökünə bağlılıq elə bu dəyərlərdən irəli gəlir. Amma bax, o sistemi dəyişdirdik orada. Çox doğru. Danışa-danışa dəyişdirdik. Demək ki, təbliğat gedir, təşviq işi gedir. Çox doğru şəkildə gedir. Siz necədir? Mən indi nə qədər tanıdıramsa, mənə nə qədər insan seyredirsə, o qədər insan tanıyacaq balabanı. Amma məktəbdə, musiqi dərsində o uşaqlara bu balabandır, bu kanundur, bu uddur. Onlar haqqında bir uşağın beyninə yazılır. Bir səhər xan, mən biz çox qəribədir ki, məsələn, siz ifa etdikcə balaban haqqında məlumatları mən araşdırıram və düşünürəm, nə yaxşı ki, olmasa bizim kino mədəniyyətində, bəzi filmlərimizdə balabanın səsini işidirik ki, onlar özü də bizə artıq müəyyən kodları ötürür. Bu bizim irsimizdir, bizim mədəniyyətimizdir. Çox gözəldir, Nailə. Bu saat indi çağdaş musiqimizə, estradamıza balaban da gəlib. Türkiyədə də var, bizdə də. Biz sizə təşəkkür edirik, Arxan Bey. Çox sağ olun, deyirik. Minnətdarıq. Vətənə bir daha xoş gəlmişsiniz. Hələ burada siz yenə görüşləriniz çox olar. Və son ifanızı eşidək bugünə. Olur. Dans et. Yenə də bizim Xalq Artisti Əli Xan Səmədovun özünün kompozisiyasıdır. Dans et kompozisiyasını onun ifasında eşidəcəyik və sənətkarımızdan sağollaşırıq. Ümumiyyətlə, proqramımızı qapatırıq, əziz tamaşaçılarımız. Bu 3 saat nə cür gəldi, keçdi, valla uçdu elə bir qonaqlarımızla, söhbətimizdən bir yerdə. Mən təşəkkür edirəm sizə ki, bu 3 saati bizimlə olduz. Həmkarım Nailə ilə inşallah xoş günlərdə görüşək, xoş səhərlərdə görüşək. Hər zaman sabahınız xeyir. Minnətdarıq, buyurun.